Bura Səbari rayonu Salyan yolu Dalan 4 ünvanıdır. Səbari rayonunda əksər daxil yollar kimi buranın da yolları bərbad vəziyyətdədir. Sakinlər bildirir ki, nə bələdiyyə, nə də Səbari icra hakimiyyəti onların bu problemini həll etmək istəmir. Dəfələrlə icra hakimiyyətinə müraciət etsələr də onlara eyni cavab verilib. Gözləyin, düzəldəcəyik. Səbari bələdiyyəsindən isə ümumiyyətlə bu yolu düzəltmək imkanında olmadıqlarını bildiriblər. Şikayətçilər deyir ki, yağışlı hava olanda ərazidən keçmək mümkün olmur. Uşaqlar dərsə getmək üçün bu görməkənin içində keçməli olurlar. Sakinlər deyirlər ki, Səbari rayonundan deputat olmuş Fuad Muradov 2015-ci ilin parlament seçkiləri öncəsi əraziyə gələrkən sakinlərin bu problemini həll etmək qərarına gəlib, amma yolun bir hissəsi asfaltlandığı halda kiçik bir hissə olduğu kimi saxlanılıb. 3 dəfə icra başçına müraciət etmişəm şəxsən. Sonra yanında deputat olub 3-cü dəfə mən deyəndə o da söz verdi ki, arxeyin o düzələcək. Başım 6 ayda 3 dəfə onlara mən müraciət eləmişəm. Ondan qabaq da o birisi icralara müraciət eləmişəm. Hamısı söz verib, ancaq heç bir iş görən yoxdur, eləyən yoxdur. Bir iki dəfə gəldilər, baxdılar, hə, düzələr. Və salam, elə hələ getdi. Qışda palçıq, su, yayda da ki, tozdan oturmaq olmur burada. Nə bələdiyyənin pulu çatmır düzəldə, nə icranın pulu çatmır. Bizim bu məhəlləyə ümumiyyətlə icra hakimiyyətimiz fikir vermir, bələdiyyə fikir vermir. İşləmiz bərbatdır. Yağış yağır, bərbat gündə, palçı gündə, yayda bu tozdan burada ümumiyyətlə oturmaq olmaz. Uşaqlar oynaya bilmirlər. Biz də xahiş edirik ki, bizim də bu küsəni asfaltlasınlar. Hər tərəfi bir azı 4 dəfə, 5 dəfə asfalt deyiblər. O yana keçdiyin Nəzgirəy məhəlləsi deyiblər. Oranı bir 3-4 dəfə asfalt deyiblər. Buranı keçin baxın asfalt deyiblər. O birisi tərəf asfaltlanır. Elə bir günə ki, bir dənə bu məhləyə kimsə elə bir söhüş qoyub ya ad verib ki, bu məhləni asfaltlamaq olmaz. Sağ olsun indiki cavan icra kimimiz, heç olmasa cəmaatin içinə çıxır. Tez-tez çıxır, görüşür, eləyir. Amma nə olsun, 3 dəfə ona xahiş elədim, sözlə veriblər, heç bir dənə rezultat yoxdur. Tapşırır yanındakılara, onlar da deyir baş üstə, elə o baş üstə də getdi. Ancaq bu pitiçördə 14 dənə qapı var. Bura talışlar məhəlləsi deyirlər. Burada 14 dənə evdə ən azı bir böyülü, kiçikli bir 140-150 nəfər sakin yaşayır. Hər qapıda 6-7 dənə körpə uşaqlar var. 2 dənə məktəb var yuxarıda, 2 dənə baxça var yuxarıda. Təsəvvür elə, bütün başağını, cəmaatı hamısı gəlib buradan keçir. Bu qışda buradan yer tapırlar keçməyə. Su dolur bura, palçıq. Ondan acınacaqlı vəziyyətdədir. Çox. Onlardan biz başqa şey istəmirik ki, xahiş edirik gəlsin 4 kvadrat deyil, bir kişinin həyəti boyda yerdir. Burada da hamısı fəhlə kəsim adamlardır. Bu yayda, aprel ayında mübariz var, icra başçısı nümayəndəsi gəldi, buranın şəklini çəkdi, söz verdi ki, buranı biz asfalt edəcəyik. Bir dəfə də zəng elədi, telefonunu da vermişdi mənə. Dedi ki, yazıb hamısını çəkib vermişik ikinci nümayəndəsinə, o gəlib eləyəcək. İndi kimi gözləyirlər, nə vaxt gəlib eləyəcəklər bilinmir. Məqsədləri nədir, onu da biz bilmirik, bütün qonşular bilmir. Hər yeri çəkiblər, asfalt. Bir dənə bu məhlə qalır. Sakinlər ölkə rəhbərliyindən bu problemin həll olunmasında dəstək istəyirlər. Kanal 13 olaraq sujetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.